Salam əziz dostlar, bu videonun çəkməkdə məqsədim ondan ibarətdir ki, 5-ci sinif tələbəsi gəlib titr yanına gedirsə bu faciədir. Cənab Prezident milyonlarla vəsait ayırır. Şəhərdə, rayonlarda, kəndlərdə gözəl məktəblər tikilir. Məktəb hər bir şəraiti var. Amma indi gəlin baxaq görək. 9-cu, 10-cu, 11-ci siniflər. Bəzi məktəb şagirdləri məktəbə gedir. Niyə o cür gözəl məktəbdə uşaqlar təhsil almır? 40 uşaq, 30 uşaq bir otaqda oturur, evlərdə repetitor dərs keçirlər, onlar yaxşı oxuyur. Niyə? Bu yaxınlarda Bərdədə müəyyən küçələrdən keçəndə gördüm ki, dəstəklə uşaqlar gəlir. Birindən soruşdum ki, bu uşaqlar görüm dəstəklə hardan gəlirlər belə. Demək repetitor yanına. Elə bir küçə var ki, Bərdədə 5-6 repetitor var küçədə. 5 mərtəbəli binalarda 7-8 dənə repetitor var. Dəstəklə çıxır şagirdlər. Deyirsən, ay Allah, bu nədir belə? Niyə təhsil bu vəziyyətə düşdü? Şagirdlər məktəbə telefonla gidiyor. Məktəbdə olan vəziyyəti çəkirlər, paylaşırlar. Müəllimi çəkib paylaşırlar. Niyə o şagirdlərdən telefonları yığılmır? Müəllimələr, bəziləri, Məktəbə elə bir geyimdə gəlir ki, Allah haqqa da utanır. O qədər kosmetika yaxırlar ki, elə bir tuaya gəlirlər. Niyə bu şagirdlərə ki, nətər ki, məktəbli geyimləri tətbiq elədirər, müəllimlərdə də olsun deyə. O biabırçılığı da qoyuram burada. Summativ pulu. 20 qəpik summativ pulu. Elə bir dilənçidir uşaqlar. Ayıb deyib Allah. Bu məktəbə bu printer A4 vərəqi Təhsil Nazirliyi vermiyor. İkinci ondan əlavə. Çantalar. İkinci, üçüncü sinif şagirdinin çantasını götürmək olmur. O uşaq belini asanda belə elə bir tab elə uşaqlar. Ayıb bir vəziyyət. Demək, məktəblərə, şagirdlərə kitablar verir. Pulsuz. Üyün almışam. 5-ci sinifdir. İngilis dili. 12 manat. Riyaziyyat çalışmalar 9 manat. Azərbaycan dili 8 manat. 3-cü sinif üçün Azərbaycan dili qaydaları 4 manat 50 qəpik. Riyaziyyat qaydaları 4 manat 50 qəpik. Sual dünyası 8 manat 50 qəpik. Azərbaycan dili oxu 6 manat. Riyaziyyat 3000 misal. 8 manat. Şimdi gəlin bunun 8'ine bakalım. O uşaqların məktəb verdiği kitabları yığaq bir çan diye üçüncü sınıf şagirde aparsın. Demek deyirlər yanvarda hala bunun ikinci versiyası var. Onu alasız. Demek bu üçüncü sınıf şagirdinin aldığımız test kitabları 31 manat 50 qəpik. Beşinci sınıfınki 29 manat edib kitabları. Test kitabları. Hələ deyirlər ki, Rus fənni kitabında almalısınız. Demək, Rus fənninin kitabı yoxdur. Regional idarədən xahiş edərdim ki, düşərdi, məktəblərdə monitorinqlər keçsinlər. Bu şeylərlə maraqlansınlar. Bəzi məktəblərin qarşısından keçirik. Mən Bərdədə yaşayıram deyən gördüm. Uşaqların təlim tərbiyəsi. Necə davranırlar məktəb niyyətində? Məktəbdən çölə. Bir neçə vaxt mən zəng edib demişəm ki, uşaqlar çöldədir. Məktəbdə işləyən insanlara, münasibətim olduğu insanlara. Bu yaxınlarda bir paylaşım eləmişdilər. Bərdə məktəblərinin şagirdləri çayxanada oturub damla oynuyor. Ayıbdır, bunlara nəzarəti gücləndirir. Nəyə görə bugünkü gün 5-ci sinif tələbəsi repetitor yanına getməlidir? Təhsil Nazirliyi bununla bağlı ciddi məşğul olsun. Əgər bir məktəbinki 5-ci sinif şagirdinin repetitor yanına gedirsə, o sinifdə bir 25 uşaq varsa, onun onu gedirsə, həmin müəllimə töhmət versinlər. Nəsə bir tədbir görsünlər. Bu repetitor məsələsini yığışdırsınlar, ayıbdır. İkinci bir çatdıra bilmirik. Mən bir valideyn olaraq iki dənə mənim övladım məktəbə gedir. Biri 5-ci sinifə, biri 3-cü sinifə. Bilmirəm onun çantasını alam, məktəb ləvazimatını alam, paltarın geyimini alam, ayaqqabısını alam. Bilmirəm summativ pulu verəm, bilmirəm bu testləri alam. Bax bu testləri.
Bilirsiniz, bir uşağın məktəbə yola salmaqdan ötəri nə qədər vəsait lazımdır. Biz o vəsaiti qazana bilmirik. Təhsil naziri, xahiş edirəm bunları diqqət yetirəsiniz, nəzərə alasınız. Çox sağ olun, təşəkkür edirəm, var olasınız.